Şamaxı rayonunda zəlzələ nəticəsində qəzalı vəziyyətə düşən evlərin söküntüsünə başlanılıb. Söküntü işlərinə şəhərin mərkəzindəki zərər görmüş evlərdən başlanılıb. Hazırda 4 evdə bu işlər aparılır. Sabahdan etibarən isə 41 evdə bütünlükdə bu işlərin aparılması gözlənilir. Qeyd edək ki, söküntüdən sonra evlərin tikintisinə başlanılacaq. Səhər saat 9-dan etibarən ziyan görmüş və söküntüsü nəzərdə tutulmuş evlər dəqiqləşdirilib. Söküntü 4 ünvanda şəhərin Vidadi Məmmədov, Salman Mümtaz, Hacı Məmmədov və Səttar Bəhluzadə küçələrində həyata keçirilib. Bu günləri 4 dənə qəzalı evdə söküntü işlərinə başlamışıq və bu 4 evin 4-ünün də işləri gedir. Geridə qalan evlərdə isə elektrik, su, kommunikasiya xətləri kəsildikdən sonra onlar da söküntü işləri başlanacaqdır. Yəqin ki, bu çox çəkməz. Sabahdan da qalan 29 evdə də işlər başlanacaqdır. Yəni. Bütün evlərin qaz və elektrik xətləri kəsilib, evin ətrafında təhlükəsizlik tədbirləri görülüb. Sonra texnikalar vasitəsilə evlərin söküntüsünə başlanılıb. Zəlzələdən sonra müraciətlərin sayında da artım müşahidə olunur. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birgə icra nümayəndələrindən ibarət yaradılmış komissiyaya 1484 nəfər müraciət edib ki, onlardan 375 evə artıq baxış keçirilib. 375 evə baxış keçirilib və qəzalı evlərin sayı 41 ədəd müəyyən olunub. Bərpa gücləndirilmə aparılması evlərin sayı isə 135 ədəddir. Təmirə ehtiyacı olan evlərin sayı 112, qənaətbəxş hesab olunan evlərin sayı isə 87-dir. Bu rəqəm, yəni bu bugünkü rəqəmdir. Olsun ki, baxış bu günləri başa çatdıqdan sonra səhərsi günü üçün bu rəqəmin dəyişəcəyi ehtimal olunur. Bir neçə gün içərisində qəzalı vəziyyətdə olan bütün evlərin sökülməsi işləri başa çatdırılacaq. Rəşad Aydın, Hüseyn Qasımov, Dünya TV.